Dağdaş rayonunun Xosrolu kəndində məskunlaşan məcburi köçkün ailəsi yaşadığı evdən çıxarılır. Buna səbəb həmin ərazinin özəlləşdirilməsi olsa da, ailəyə sığınacaq verən də yoxdur. Mən sözümü deyirəm, laf axır vaxta qədər o sözümü deyib, yenə deyəcəm. Bəli, məhkəmələr apellyasiyada iştirak eləmişəm, buradakı məhkəmədə də iştirak eləmişəm, bir gün də burada deyirəm, bugünkü gündə 6-8 dərəcə maroz olan bir gündə heç bir icraçı olmuyor. İlla belə üzr istəyirəm, kim olsa da onu çölə döyməyə insanın daxili vicdanı yol vermir. 9 ildir ki, Ağdaşın Xosrovlu kəndində məskunlaşan, Laçın rayonuna məcburi köçkün olan Namiq Zamanovun ailəsi yaşadığı mənzildən çıxarılma təhlükəsi ilə üzləşib. Qeyd edək ki, Zamanovlar ailəsinin məskunlaşdığı ərazi keçmiş SSRİ dövründə avtomoto servis kimi fəaliyyət göstərib. Daha sonra həmin ərazi baxımsızlıq səbəbindən dağınıq vəziyyətdə olub. Namiq Zamanov həmin dağıntılar üzərində özünə yaşayış yeri düzəldib. İndi isə ərazi Müşfiq Məmmədov adlı sahibkar tərəfindən özəlləşdirilib və bu ailənin ərazidən çıxarılması üçün məhkəməyə müraciət edib. Ağdaş rayon məhkəməsi Zamanovlar ailəsinin həmin ərazidən çıxarılmasına dair qərar verib. Bunun əsasında məhkəmə iştirakçıları da hərəkətə keçərək Namiq Zamanovun ailəsini ərazidən çıxarmaq üçün ora gediblər. Yekun qərar bizə gəlib ki, icra olunsun, icra yönəldilib. İcraya yönəlib 14-10 dekabr 2013-cü il tarixdə icraata başlamaq haqqında qərar qəbul olunub. Könüllü 10 gün müddət verilib, Namiq müəllimə borçlu qismində çağırılmış, izahat alınmış, xəbərnaməli məktubla müraciət olunmuş. Nəhayət ayın könüllü müddət bitdikdən sonra möhlət istəmiş, icra haqqında Azərbaycan Respublikası Qanununun 12-ci maddəsinə uyğun olaraq ona möhlət hüququ verilmiş və bu gün təyin olunub. Buradan çıxarılmış. Bəli, çıxarılması üçün təyin olunmuş. Namiq Zamanov isə bildirib ki, evdən çıxarılsa, iki körpə uşağı və həyat yoldaşı ilə birgə harada qalacağını heç özü də bilmir. Məsələ, indi buranı bir sahibkar alıb 2 il bundan əvvəl. O da mənə təhlif elədi çıxmağı, amma mən dedim ki, yəni çıxıram, amma yerim yoxdur, çıxmağa getməyə şəraitim yoxdur. O da verdi məhkəməyə, təzədən məhkəmə də indi qərar verir. Mən də hər məhkəmədə göstərmişəm ki, qanunla bəlkə də haqsızam, amma axı mənim də bir insan kimi hüququm var. Qeyd edək ki, hələli Namiq Zamanovun ailəsi evdən çıxarılmayıb, lakin məhkəmə qərarının icra olunacağından narahat olan məcburi köçkün ailəsi müvafiq qurumlardan kömək istəyir. Elçin Baxşazadə.